Məhkəmə ekspertlərinin attestasiyasının keçirilməsi və ixtisas dərəcəsinin verilməsi qaydaları dəyişib. RTV xəbər verir ki, Baş nazir Ələsədov bununla bağlı qərar imzalayıb. Qərara əsasən Müdafiə Nazirliyinə yeni səlahiyyət verilib. Müdafiə Nazirliyi də tabeliyində olan məhkəmə ekspertizası idarələrinin ekspertlərinin attestasiyası və onlara ixtisas dərəcəsinin verilməsi üçün yaradılan ekspert ixtisas komissiyalarında təmsil olunacaq.